Sən bir qadını kişinə çıxarıb verlişdə onu alçaldırsan. Biz kanallara bunu deyəndə bildirirlər ki, pulları yoxdur, qazancları ordan gəlir. Olayın məlumatına görə bu sözləri İxhamım Ruhiyə Əliyeva və Leatris Holdingin Birgərsəyə gətirdiyi qadına şiddətə son tədbirində deputat Ceyhun Məmmədov deyib. O, televiziyada yayımlanan bəzi verlişləri tənqid edib. Mən təklif edirəm ki, dövlət tərəfindən kanallara ailə dəyərləri ilə bağlı tərbiyəli verlişlərin yayımı üçün qrant ayrılsın. Onlar deyirlər ki, biz bu yolla dolanırıq. Mən bu fikirlə razı deyiləm. Hesab edirəm ki, yaxşı verlişlər olsa, insanlarımız ona baxacaq. Çünki bizim müharibəmiz bitsə də, qarşımızda ciddi vəzifələr var. Bu gün qarşı tərəf bütün istiqamətlərdə çalışır, ciddi addımlar atır. Biz də bu istiqamətdə addımlar atmalıyıq. TikTok-u da açırsan, nəfəsi bala əlini görürsən. Alqoritmə başa düşürəm, amma bunun qarşısı alınmalıdır.